Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Hə, bu общем, storyləri oxumaq lazımdır. Hal-hazırda bizə missiya, ay bla, o zombini kimsə iylətdi. Fu pis iylənsən, yaxın durma. Ha. Oy bla, nə pis oldu, nə pis elədin ha. Ala burada qəşəng silah var, gəl götür. Bax indi şey gəlir. Adına deyirlər, danışırlar. Danışırlar yox, gəl burada qəşəng silah var. Müftə silah istəmsən? Yardım da burada gözlə bir. Gəl burada silah var. Ola buna dedi. Burada zombi payı idi brat. Silahın üstündə gəlir. Hə, bu obşim. Bizə deyir ki, kuryerlə tunelin girişində görüşək. Sual ver dənə babaş, yadıma sal dənə. Kuryerlə biz nəyə görüşürdük? Aa, inanırsan yadına. Çoxdan da ola nə tez buraxdım mən getdim. Şeydi, bir dakika, aklınızda ne oldu? Bu bize göndermişler bir adamın dalınca ha. O adamı tapdı, o adam da bizi lohladı. Dedi ki, ha, yardım açtı. Dedi ki, sana inanmağım için git bu işi gör. Gitti o işi gördü, dedi bu asan bir şeydi. Buna göre sana inanmaram, git daha çatın iş gör. Aa, bu bir şey, o deyir ki, ha, deyir, yo, ha, yardım açtı, deyir ki, biraz işte sana bir yok iki kutu antizin alabileceğim. Antizin dediğimizde bu dermandı hansılar ki, hansı ki dişlenmiş insanlar o dermanı içir ki zombiye dönmesin. Düz izah elədim. Deyəsən həm də şeydir, üstündə işləyirlər dermana görə. Üstündə işləyirlər, ay sal, neyse ondan. Ay hara qaçdın ha? Oğraşa bak, ay bile nə pis vurdu ha? Təkər oğraş bile. Öldüm, öldüm, öldüm. Allah nahtar elədinsə ayaqladın ey başını bir başa. Allah öldüm. Ölmə brat, çox əyləncəli döyüşürsən. Allah mən də deyirəm niyə görə. Allah. 3 dənə də ailəsi. Mən gedim avtobusa. Ozdan da. Aa, buradan gəl, ay, gəl, adam burada. Tapdın? Hala, gəl bura. Gəl bura, tez düyməni vur, gəlirlər bu zombilər. Danışır, ya, bu danışmağa çalışır. Hə, salam, salam, salam. Yox, ermən dində danışır. Allah, bu da adam kimi sağa sola fikir ver bile. Qudruf böyüyüb. Ay bile, ay bile, ay bile. Yedi, yedi. Oğraş. Gel bu kapıya bile gir de bayaqdan deyirəm. Gel, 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 gel. Baş koşma. Hana, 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 hana. Ay burada şkaf var, burada şkaf var. Ama içinde bir fark yok. Bu tünel şey yok şimdi, o challenge'lar var diye. Hala yok, challenge melancı değil ki. Değil, sonra yok. Arka, arkaya bak, arkaya bak, arkaya bak. Böyle yerde, böyle yerde mütləq bir zizibil yeri olmalıdı. Bak, bak, kutu, bak. Bak, geçey. Ay, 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 sağ ol, ay, sağ ol. Mənə bir, mənə bir kofi çıxdı, bir dənə. Bir dənə mənə də, mənə asız bir şey çıxdı, mənə də sigaret çıxdı, gəl. Nədir? Paltardır bu. Oh, qutu var burada. Aa, qutu sevirəm, bak, qutu sevirəm. Aa, nəyə qutu? Açmağa çalışıram. Öpürəm, qal. Işığı yandıra bilsən, işığı nəyə yandırsan? Açır, ha. Açdım, brat. Ölüysün, vəhşi. O, sürükən çıxdı. Nə bıçaq çıxdı, ala. Ala, deyir... Deyir, sumkan doludur. Aa, bax, pis oldu. At mənə nəyisə lazımsız bir şey ver, götür də.
Hoba, buranın dibine kim getmeli? Aa. Ay, cabra, dibine kim gidiyor? Murat, ala sağa 3 tane bıçak veririm, götür. Yani pis olmaz Murat. Gel, bunun Ana hanı içindedir. Çin'dedir. Kutunun içine attım, gel. Açıyor. Ha. Götürdüm. Bu nedir Tamam. sigaret? O mənim miydi, bırak. Bırak neydi bırak. Ya oradan da kapı var, buradan da kapı var ya. Hala orada zombiler var, lazım diye. Gel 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 Yok gel yok gel gel. yok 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 Hala yok gel, yok yok. isyan eliye gel. Yok edemem nasıl? Ne var burada? Kapı. Ha, bir de şey var. Hard kutu. Görsen. Hard mart gıdmıram. Açtım. Skyrim oynamış ama hemen. Ne Ben boyunca. Skyrim. Uy bile balta. Özde Uy be sarı balta. çekil. Çekiz, sarı çekiz özde. Ay bile mende dir yoktu yer. Ne? Beyzbol. Emmi mənə verəcək. Əmi sənə verəcək klasik beyzbol. Yaxşı ki o klasik cavabı vermədin. Öpürəm. Tak, bu Getdin mi kapını Murat? açmağa belə cəhd eləmirəm, hələ ki qayıtdıq gəl. Mən Qaşay elədim balta olsun. verdi ha, qaşay balta verdi ha. Mən elədim olsun bir şey olmadı. Gəl. Çık 100 saniye nasıl çıkacak baba bak. Oy bile, o ne de? Aa, sen ne sen ha? Kusan. Bu niye yeri Alana yıkıldı kusan. baba? Bu niye bir malçı mutlu yıkıldı ki? Dur. Ne? Hele bundan ötürü. Ne bile? Dalbayob. We call them boomers. Ay bile burada da creeper var. Creeper nerede ama boomer. Şimdi şey mi yani diyelim daha mı? Da bütün ben aslında Ondan öldürdüm. ala, iki tane kapı var. Hansını açın? Hamsun at. Aa bura bildi. Bura okey. 3 tane kapıdı burada. Bu iş. Burada da. Orada da hiç ne yoktu ki. Çıktık. Buranın da ha. Ne tane alabilmez ox bir kapının içinde hiç olmasın. Bu 100 faiz 50 işte mənə bu. bəstərəcək. Yox yox yox, mən səndən küstərəcə boomer gəlir. Ay bile. Aa. Öldürüyorum. Qaldır məni. Ala ala, nəzər almamışdım ki böyle pox olacaq vəziyyət. Ben de gözlemirdim Emcan. Uzak dur benden. Throwing Stars'ı demeli ona işlədirik, brad. Qalxma. Bu rengini ağır balı yazdım. Hala ağır mı? İyilənib o. Ay yedi Qalxma. yedi yedi. Qalxma deyirəm, bula. Qalxma. Qalxma. Ay bu üzü kim zəfə məni yedi? Acdı da bile, ikinci dəfə yirsə acdı. Uyuyorum Aa, kaç. Kaç, kaç. Ala, sen poxlarından niye mən şey edirəm? Cavab de, çıxıram, gəl. Ala, geldiler yine kırmızı, yine geldi. Ay bile, gəl. Gəl, gəl. Yandı, özü, yandırdı xiyar özünü. Rahat gel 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 onlarla kırışana kimi bütün vaxtımız pulumuz gelir. Ben bu zındırı öldürmeliyim axı. Zombilerden prinsipe gitme brat. Onlar ölüp sen sağsan. Oh, uğraş oldu uğraş lapatkam kırıldı ya. Ay üçüncü zəfəni mənə düşdür. Mən bunu nətir öldürmüyüm. Bak haqqı qalacaq. Ha, eynisi öldürürse eynisi dişleyen onda öldür. Adam da var, belki save eləyək. Hadi yaxşı gedək onda birinci adama. Bu gördü. Gəl aşağı buradan.
Gəl ha, bu yazığı yiyirmiş işlər, qoymadıq. Ala, mən nə tez yorulur ama. Ay, onun çarəsini tapsaydıq. Qox kimi dövürük. Onun çarəsi məşqə getməkdir, brad. 2-5 attı. Aradasan. Valla bicepsi kaç attıysan, nə biləm, squad eləyisən. Valla mən yerdəyim, şu adamı da xilas elədim. Ama yiyirlər yenə. Valla sən noobsan, tupoysan, dalbayobsan. Nə oldu, haradadır bu? Kapitana xilas elədim xiyarı. Maska da takıb. Görsən, öyləşi bir vəziyyətə. Ah, pul. Pul ver, nəsə ver. Paltar ver də ama, Juggernaut paltarı. Özür dilerim. Vay bile, səs eşittin sən. Ala neyini sən onu, ala ney? Get döşmək onunla, mala bak. Qobidən baxaq da. Öldü. Gel getdi, biz elədiyimizi eləmişik, gel. Pul aldı, aa yox, o dirildi. Ala yiyirlər, get qoyma onu. Aa, get şapalaq qoy yiyməsinlər, aa öldü. Öldü. Ala qoyma, ala qoyma. Məni yiyirlər. Yedilər. Kömək. Oh, qəşək. Ala meydinlə pul da götürdüm ey oğlanım. 2 qat profil. Dibinə qədər istifadə. Dibinə qədər istifadə. Gələ gələ evi xilas elək, gəl. Öldüm. Dalbayobsan sən, brad. Amma qırmızı gəldi, qırmızı bıraxmıyım. Elə biri də mənim arxamıza gəldi, mən ağarım indi. Elə mən öldürəm. Öldür gəl, mən xilas elə bilərdim. Qaçdıq, qaçdıq, qaçdıq. Hala ev ara, ev ara götdə. Bu de buralı, elə bu set qalaq deyib. Ay bilə, ay bilə. Hala biz burada olmamışıq. Yox mən bilər, gözlə görüm. Olmamış xeyr. Yox mən bilər. Amıq, bunun qapısı haradadır, haradan bağlayayım mən bunu? Onun qapısı orada deyil. Uydu, uydu, uydu. Arxamız gəlir, arxamız gəlir. Abi bu yuxarıdır bəlkə ev. Yuxarıdır, brad, yuxarı. Neyini bəs bağlayaq biz? Yox, ev budaxı. Power aktiv eləmək deyir. Aşağıda gör, power aktiv eləyə bilirsən oradasa. Yaqın ki. Evin içində bir yerdə. Brad, night deyir. Elə ona görə də buna düzəltdiyi düzəltdiyidir. Gözlə görə bir qapısı var. Aha. Açdım. Bir də var. Aha. Hə, ptana. Şeyi gördüm burada, kravatı gördüm. Sən neydi, brad? Mən neydi, brad? Mən yuxarıdayım, yuxarı qalxmışam. Aa, yaxşı da belə mə. Yuxarı qalxıram, bəlkə yuxarıda nəsə var da, aktiv olmağı. Düz zombinin bucağına düşdüm, o uğraşdı. Yuxarıdadır yəqin ki, bax gör. Bir dənə göstərir, xəritədə o yanıb sönən parlaq şey. Hə. Odur, onu yandırmazsa, onun biri yerdə var. Daha bilmirəm, o yuxarıda atsa yuxarı çıxmışam. Görmürəm deyim bəs. Bəlkə də şeydədir, böyürdədir. Ala qaranlıq da olur özdə. Qoşdun? Bratan açdı. Bratan açdı, pota qaçdı bilet. Qəşək. Suya bura düşdü, hə, cəldi, kravat falan gəldi.
Yatmağa yer, hə, gəl yataq. Gecəni keçirək. Gəl. Təpi, eynən təpi vurur, amaq. Nə o şey? Pinok Spartanca, this is Sparta! Abi la. Gel kaçaq burdan. Hala adamları öldürmək lazımdır. Gel bura bak. Adam gel köməkdim mən sən canı. Bir qız yanmağa qaldırın sonra döyüşürüm. Allah hala sən. Sən gözü qaldıram indi. Get qaldır sən onu. Mən burada döyüşürüm zombilərlə, adamlarla. Nə qədər kəstim mən bu saxladım, şoşqaladım. Ay öpürəm bə. F da sağaldı biləm. Gedin onu yiyin, gedin onu yiyin. Ha, öldü. Kim çox geldi? Zombiler bilirəm. Ama qaldıq təpiklə döyüşürəm. Deyərdim ama öldüm. Tə, başa düşmədim. Qayıtsnik var. Montirovka yoxdur burada Half-Life'daki kimi, heyf. Var, var, burada her şey var. Montirovka istəyirəm, Murat. O, rentgen göstərir. Murat, rentgen göstərir. F-i bas, şey, canının altında plus işarəsinin qabağında neçə rəqəm var? O, sigaret tapdım, kaqraz mal lazım. Neçədən aptekan var, Mag? Bilmirəm, Murat. O, canının altında yazır. Bir zombiləm ki, ölüdən sigaret tapdım, o, qəşək şeydir. Açam mı sana, qoy açın. Aslında çətin döy, düzün desəm. Açdım. Ən bombası bir sənlə bağlı olacaq. Çıxmadı Discord'a. Məndə yenə də truba çıxdı. Truba çıxdı. Hamı randomdur. Ha, gəl bura arxamızda, gəl arxamızda. Arxamızda deyilsin, hərəniz baş yerə gəlsiniz. Sarı işarəyə bax. Ha, gördüm. Sarı işarəyə gedib, işarəyə gedib neyin eləməliyik? Missiyada Raisla pakt edirik. Sən yəqin ki kanaldakı videolara baxmısan. Ona görə bilmirsən vəziyyət nə yerdədir. Bunu da prosto döyük, götünə təpik. Sigaret ola bilər. Öldür, nəsib, o sigaretini mən almalıyam. Mirad, körpünüsü də çıxmadı. Allah, körpü mörpü bilmirəm, biz burada aşağıda rəisin əsgərinlə dalaşırıq. Of, başında nə deyidi? Uy bilər, sigaretini mənə ver. Boş idi. Allah, başın yarısı buradaydı. Nə getdi? Amıq, bu, mənim silahımı dəyişdirdi bunun turbasına. Mən öz silahımı qaytarmaq istəyirəm. Yerdə də tap. Bəli, sən hani yerdə, görmürəm. Yerdədir ya da ki fırra da, mouse fırra. Amıq, yox, onu dəyişdirdi buna, 4 cədəni qoymaq olur axı, əl silahı. Sənin əldəkidir bax, sənin əldəkindən idi. Tabı basılı saxla. Hadi amıq, 4 dənə olur maksimum, məndə də 4-cü elə mənimki idi. Onun əvəzinə bu oldu bax, bax bu oldu onun əvəzinə. İndi təzdən qaytarmaq istəyirəm. Bax, sənin əldəki idi, hə? Allah, o mənim özümküdür. Yoxa çıxdı mənim qəşə silahım. Xarab oldu, ala bilər qırıl, amma yox, qırılandı itmir. Ala sumkandadır bəlkə, şeyə qoymamısan prosto, slot kimi, əsas silah slotuna qoymamısan. Mən nə ilənirsən? Amma qaçın, bunlar ölmürlər. Ala biz bura gəlməliyik, gəlin. Mən sən yandayım. A, bunun təpəsini qoyuram. Burada silah var, şey. Ay da kəndi təmizləməli zombilərdən. Oy be, özü pislər, pis zombilərdir. Ay, vurdular, yiyirlər. Amıq yiyirlər. Yiyiri qutardı, yiyəndə səni orada F-i basmalısan tez-tez. Biləm. Təşəyim, bildim. İndi sağalmaq üçün nəyəyim? Aptekan varsa apteka şeylə. Allah, mən vurdu, öldürdü, ay, mən yıxdı, qaldırın. Nə işlətlər aptekanı? Mag, mən, onu öldür, mən qaldır. Ay, bunlar nə bilə heyvan kimi döyüşürlər? Biz nubuq. Aptekan haşla işlətsən. Allah, yıxdı mən yenə. Nə, siz harada sıçı bilək? Hələ kəndi sıçı. Allah, girişdə, yox. Mən burada şeydə döyürlər, öldürlər. Amıq, alkoqol tapdım. O, vitslo. Mənə qaz lazımdır. Eşəllər idi, bax.
Aa bu var şötülü ha. Ha eləyir bəzilər güclüdür. Amma Bruce Lee'dan yaxşı şey dedi, udarlardan qorunurdu. Ola hücum eləyirlər. Xəritəyə də baxmıram. Ala qoruyun da məndə. Ha yox, sizin öz dərdiniz var. Öldü nabık. Axır ki öldü. Sən öl. Forest'da iki şey de öyle bu saat. Aborigenler, ha? Allah mənim canımı baba toyatdılar, apteçkim de yoktu. Təmizlədi şey buranı, təmizlədi. Buranı görsən kapısını bağlamaq lazım değil, lazımdır. Gör lazımdır mı? Təmizləndi de bağladım. Ne deməliyik? Hoppa 5000 HP. Ne deyir? Search the hearts of the leader. Gəzməliyik, evləri axtarmalıyıq. Yəqin ki içəridə bir zındır çıxacaq. Bir-bir girəyim də millət. Hər sarıya bir nəfər, üç nəfər eyni yerə niyə girir yaxı? Tapdım ala deyəsən. Aa, спасибо. Sağ ol, babaş. Ne oldu ki burad, neyin adım? Mənə sağaltın. Yani haber olmadı hiç sözün. Ay bula, indi görürüm ha. Qaytar əli. Bura topuram. Tapdım ha, buradadır, bura gəlin, bura gəlin. Sən krisalıq yox, yaxşı hərəkətlədir, səndən çıxmaz iş. Gəlin bura millət, Allah, gəlin yanıma. Qaytar onu. Məndən çıxan şeydi o, bilsəydin. Qaytar medkitimi. Millet gel yanıma. Tapdın. Allah ha burada. Yazır Azure Players. Gel bura babaş, beni basa saxla. Gel bura. Gəlin gəlin, sizə döydüm. Döydüm qapını. Ha gördünüz. Look, I got rid of them, but you better reinforce that gate before more show up. You got rid of them. All of them? Rice sent me. You Gersel. Oh, you were for lies. Haa, deyir Rice zombilerden beter de ha. Oy. Ay la. Ay ya, bu ne güzel var. Ama özü götürsün. Ha, şey yazmışım. Kabluk geldi. Mikrofonu artır. Ama gagaş kabluktu. Kimden sen ha? Dememiştim. Gagaş kabluktu. Koca kişi görmüşse kabluktu. Gözde muhtu yok, disconnect yok. Ama hardan idi muhtu. Görüm, panelde sesini azaltı da bilirim. Eşitiz mi? Eşitirik. Eşitiz mi ne deyir? Arvada tırk şey deyirdi, yiyirdi beynini o da deyir. Sen puldan daha çok problemin var imiş evde, kişiye deyir. Bizim oyuncu. Aşk olsun. Eşitirsiniz. Yaxşı. Neçə ildə eşitirik. Nə deyir? Deyir. Ha, nəsə danışır etsin. Qabqavur. Qoş, bu yaxdan niyə çıxmır bizə siz bura? Musa. Aa, Musa missiyası var. Eşitsiz nə deyir? Deyir zombilər içəri salan qaz mask qas adamıdır. O da dalba yoxdur, baş xarabdır. Stalker. Gedəyin onu öldürək deyir məncə. Ooo pul verir ha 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 yes. Aha zabordan keşbin. Gəlin getdik həll eləməyə, gəlin davay. Biz uşaqla bizim bir mənfi tərəfimiz var, oyunları çox tez keçirik. Ona göre gedeyin side questleri keçeyin. Gəlin bura arxamıza. Aslında o bizim özleri həmişə elə şey edirlər ki side questleri keçməyəndə quest. Nə deyirlər ona? Oyun tez qutabilir özü. Mən onu şeydə öyrəndim. Nə? Keçməsən də yani keçməyəndə tez qutarlar onu usta. Ha da ona göre deyirəm ki biraz keçək. Tomb Raider'da öğrendim onu. 18 saatte bütün oyunu kurtardım.
Ama necə yuxarı çıxdı tapdım. Parkur. Mən gözləmək istəmirəm. Bilirsiniz ki mən nubam. Yox, mən qabaqda gedirəm prosta həmişə. Babaş bilir. Götəş deyilsən. Ala burada yekən əhəng var. Onunla da mırtlaşaq biraz. Qabaqda gedirsən da sən nə idi o? Ala yox, gözün görün bu nə baba baxır. Amma mən benim bu kooperativdə şey kimi deyil. Forest kimi deyil. Forestdə biz oynadıqdan deyib görə bilərdik. Burada nə biraz ciddi oluram. Qorxursan da ona görə. Nə ağarsız içərdə? Murat elektronika götürdüm. Mənim dalımcadır. Deyir nə ağarsız, nə edə bilər? Diş diş səs gəlsə deməli zombi öldürür, deyil mi? Diş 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 tar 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 tar. Sizə sizin dalınızı gələr. Yiyəcəklər sizi. Gəlməsən yiyəcəyəm. Nə ağardı siz içərdə? Sevişdik, öpüşdük. Çıxdıq heç nə, sınfaq tardı, sınfaqlar vardı. Ala neyiniz sizi öldürüb? Ala neyiniz sizi öldürüb? Elə bir ala öyrəşmişəm ki 2 nəfəri elə bilə məndən sonra girdi səfsoda 3 nəfər olduğumuza görə alışmaq lazım dedi. Qabaqda partlayan tüpürən var ha. Ah, adam var, gedək xilas eləyək. A, budur ala. Kim xilas eləyir? Qustu tüpürdü kimsə üstümə. Ala uzaqda tüpürən var, gözlə. Nədən gəldi bu? Amıq canımı necə sağaldım? Valla tüpürən var, ay belə. Eki buram heç nə olmur. Altta bir dənə pulsun olmalıdır axına görə. Yəqin qutarmışam. Qutarmışam deyəndə sağ vermişəm birini. Mənə verməmişəm, mən sağ vermişəm. Mən də sağ vermişəm, hələ mən sən bir dəfə qaldıranda. Yox, qaldırmaq onsuzdur, pulsuzdur. Yox, yox, orada var idi sağaltmaq, mən də dedim, hə, sağal. Murat, bilmirəm kim kimə nə verir, amma bir dənə... Amma sən atmışam da dur sütür, bircə sənsən mi burada Matereza? Tereza. Nə arağın? Gəl arxamca da, burada ev var, gəlin evi xilas eləyək. Babaş arxada sülənir, nə arır? Babaş nə arırsan? Burada şeylər... Aha, yox, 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 mən nik deyim. Bunları adamlara gəlməmişdi, xilas eləmək, bunlar xilas olmağı da axtam. Deməli öldü də, o spet eləmək. Aha, gəlin, gəlin. Bəs öldüsə köpəkdə onların zizirlərdir. Amma ki, səni gidi. Nə yaxşı dedin, hə? Deməsəni bilməyəcəkdin. Yox, inansan bilməyəcəkdim. Sən qədər tüpoysan onda. Ancaq başdan, brad. Ancaq başdan. Başdan da bir yana. Qəşi silahların varsa, işlət. Nə pis insanlarıq? Ups, nəyin var, hə, sigarəyət. Brad, niyə pis insanlarıq? Başından vur, tez ölsün, də əzab çəkməsinlər. O sənlikdə qabaqdan gələnən mənlikdə. Staminam azaldı. Ala, mən bunun başından vırıram, bu mənə dişləyir. Sən öl, mənə də burada dişlədi biri. Uff, uff. Uff, uff. Oy bülə, oy bülə. Qaqa, baxışda sənə Allah, özür istədim. Zombidən özür istəmək. Kim mutanlı oqda? O zombini görsən, sən də... Zombi lives matter, bülə. Ala, yaxşı da, hə. Hara qaçdım mən siz? Ay, babaşdım, mən də... Arqadakı zombini görsəz, siz də üzvələyəm. Amıqcə bu ikisini öldürə, yoxsa öldürməyək. Öldürməyək. Zombi öldürməkdən əmənə var. Amıq, bədəyin ki, biz öldürmürük, qaçırıq, bədəyin də mən də qalmışam tək bu ikim arxada. Bədəyin ki, öldürmürük. Ev vardadır. Ötər adamsınız, ey siz? Amillət, ev vardadır, bəyək dədəcə evi xilas eləyək. Murad, da nə ilə ev? Düşdə, malikdən qorxursam. Evdirsə də mənə haradasa qapısını bağlı. Lan pıçıqa, niyə işıq açmırsınız mən açdım işıqı? Ha, onda qapısını bağlı malıdır. Ha, ya da onu çəkməliyik. Elə onunla məşğulam indi mən. Ay, öpüldüm. Sizin işkinizi mən elə. Sio, save zonu aktiv eləşdi. Aa, eşq olsun, ay, sağ ol. Axşam olanda gəl. Gəl sumkada paltarını dəyiş, qışı, maq. Bayraq. Bayraq, Yapon bayrağı mənimdir. Amma kıma silah lazımdır, paltarda da paltarımı onsuz görmürəm. Biz görürük də, biz üçün qəşəng yol. Ay, bunlar maşınların altından çıxırlar, mələ zıqlamadır, böyə çıxıb gedəm. Sürüşüb çıxırlar, özdə şey kimi, Yamakasi. Yamakasi zadı nədə? Parkur yox idi mi Yamakasi? Ləzzət edəm. Baxanlar biləcək, ümid eləyirəm. Kimsə biləsə, xəbər eləyin. Ləzzət edəm, mələ. Daha qaz maskadan buralarda adardı, adısa. Getdi onu evinə işğal eləməyə.
Aha, mən həmişə belə şeylər mən tapıma sanmıram. Atma da, tap mən açım, mən tez açıram. Sırf da sənin canın azdır, deyəsən mənim. Nəcəbə, açdım mən, nəcəbə, nəcəbə. Nə olar qavuz, nə olsan, nə olar qavuz? Kofi, ala, Kofi və Premium Throwing Star. Aruzə nispravna, de remontə R. Ala, vurdum R. Gözlə, bura niyə belə sarıdır, qaz mask, find qaz mask, hə, bunu tapırıq. Bu, yaqın ki, evin içində olacaq da, haradasa. Burada sənə? Ambarın içindədir məncə. Mən də elə düşünürəm, haradasa nə? Burada da, amıq, deyirin ucunu atmış ki, bizə bizə aç, camoku qırmaq üçün nəsə lazımdır, burun içindədir. Babun içində. Hə, bu səbişdiydi. Səbiş, gəl qırma. Oy, gəldim. Əllərindən öpər, qapını gəl aç. Gəldim, nəsə, elektriklə nəsə elədim, hə. Nə? Göz bunu su... Hə, çıxdım. Şeydi, yayın vaxtı eləmədi elektriklə olan şeylər. Nə var siz? Gəldim. Qardasız millət. Ya qapları aç. Al, bunu mən aça bilim də. Qaçını açım. Hə, yox. Qaçını açım, qaçını açım. Obrisini, obrisini. Abi, bunu açsın, qoy. Hansını deyisi? Gəl bunu aç onda. Onda bunu aç. Ah, lock picking, yaxşı. Hard da hard. Hiss elədim. Elə dün? Hiss elədim deyirəm. Hə. Mən çayda biraz üzüm. Çim, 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 çim. Məsləhət görmürəm. Nə? Hə, açdım, gəlin. Oho. Hı-hı. Və nə var, heç nə? Babat qarıb da var. Deyir, amıq. Olar sənlikdir. Bir dənə karabka var sağda. Və solda. Nənə açırsınız onu? 60 qalarla. 60 qaları hardın, tapırsınız. Ya özün düzəldirsən, ya tapsan. Özün düzəldirsən. O, qayıtçının klüç, meşok. Premium Throwing Stars, of. Burada biri də var. Biri də var burada. Hard da, hə, bu da. Fanari kardını almışsınız, məndə yoxdur. T düyməsini vur. Ay! Elə bundan ötürü gəldik biz. Hə, buna bax, şey, gör nə çıxdı içindən. Hələ bilmirəm, amma qəşək şey çıxmalıdır. Jevel Box çıxdı, uff. Mənə lapat qaçdı. Amma qaçın, partlayacaq. Ayda zombilər hamısı gələcək indi bura. Həni, mən.